بسم الله الرحمن الرحيم. Hər bir halda biz deyəndə ki, insanlara təsbihlə zikr eləmə. Təsbihi tərk elə, əllə zikr elə. Sən ona xeyir istəyirsən və o insan iki savab alır. Yəni iki tərəfdən savab alır. Bir zikr etdiyi üçün, bir barmaqlarla saydığı üçün. Bunu yaddan çıxarmayın. İnsan barmaqla zikr edəndə üstəlik bu sünnəni tətbiq etdiyinə görə bir də savab alır. Dil zikr edir, o savabdır, aydındır, onun öz savabı. Lakin o zikri nə ilə edirsən sən? Təsbihlə edəndə savab almırsan, təsbihlə etdiyin üçün. Aydındır, hə, sünnə deyil, varid olmayıb. Başqa şeylə edəndə savab almırsan, barmaqlarla edəndə sən savab alırsan. Məhz bu əməlin üçün. Ona görə sən deyəndə ki, qardaşım, barmağınla say zikri. Peyğəmbər əleyhissalatu vəssalam belə irşad edib. Sən ona xeyir istəyirsən. Elə bilirsən, sən təsbih etmə deyəndə, zikir etmə deyəndə sən xeyir istəyirsən ona. Aydın da axı. Ona görə Allahın rəsulu barmaqlarla öyrədib. Lakin alimlər forması barəsində bəhs ediblər. Hansı formada barmaqlarla edilir? Üç forması var. Birinci forması barmaqların ucunla. Va belə. Subhanallah, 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 subhanallah. İkinci forması bu aralarla. Kəsişmələr var, Subhanallah, subhanallah, subhanallah. Üçüncü forması barmağın özünlə. Subhanallah, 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 subhanallah. Aydındır? Üç forması var. Allahu ələm, daha haqqa daha yaxın olan görüş barmağın özüdür. Barmaqlarla zikr etmək deyəndə bu nəzərdə tutulur. Subhanallah, subhanallah, subhanallah. Aydındır? Və sonradan bəhs ediblər. Sol əllə zikr etmək olar, olmaz. Səhih olan, bəzi alimə deyiblər ki, zikr sağla edilir. Sol əllə zikr edilmir. Lakin haqqa daha yaxın olan görüş, Allahu ələm, sol əllə zikr eləmək olar, sağdan keçə bilərsən. Sağdan başlayırsan, subhanallah, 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 belə zikr edirsən. Bil ənəmil deyəndə, barmaqlar deyəndə sol ələ də əhatə edir, yox? Sol əldə də barmaq var. Ona görə barmaqlarla zikr edəndə, bax, bu cür zikr edirsən, Allahu ələm.